Son dəqiqə. Bugün ermənilərin diversiyasının qarşısını alan əskərimiz qəhrəmancasına şəhid oldu. Videonu maksimum like edin, çünki ermənilər görsələr bu videonu dislike edəcəklər. Maksimum like edin ki, öz gücümüzü göstərək. İndi isə keçək xəbərə. Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddindəki təmas xəttindən növbəti dəfə atəşkəs rejimini kobud şəkildə pozmaqla təxribat törədib. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən verilən məlumata görə 2020-ci ilin 24 fevral saat 07:00 radələrində Erri Silahlı Qüvvələrinin Noyanberyan rayonunun Koti kəndi yaxınlığında yerləşən bölmələrindən Qazax rayonunun Quşçu Ayrım kəndi istiqamətindəki sərhəd döyüş məntəqəsinə diversiya cəhdinin qarşısı alınmış, ciddi itkilər verməyə məcbur olmuş düşmənin bir zabiti ağır yaralanmış, digər hərbi qulluqçusu öldürülmüşdür. Lakin çox heyif ki, xalqımız şəhid verib. Düşmənin diversiya qrupunun, qumbaratan və digər iri çaplı silahlarının tətbiqi ilə baş verən təxribatının qarşısı alınarkən sərhədçi əskər Vəliyev İbrahim Ələmşah oğlu qəhrəmancasına şəhid olmuşdur. Əziz dostlar, videonu maksimum like edin, çünki ermənilər bu tip xəbərləri görəndə dislike edirlər. Maksimum like edək, Azərbaycanımızın gücünü göstərək. Azərbaycanımız şəhidimizin arxasındadır. Ən son xəbərlər üçün Milli Xəbər kanalına abunə olmağı unutmayın. Fikirlərinizi kommentlərdə bildirin.